Ümid. Bir rəqəm min, minə qədər saymaq, bir də ki, maşına minmək. Bu da olmalı idir. Suallarını da ver. Maşına min. Nəyət? Aha, nədir burada? Burada bir fey. Fey. Bəs rəqəm min? Bir rəqəm min. Nə? Say. Necə say? Müxtəlif fikirlərin cavab verdiyi üçün olmalı idir. Bir xal sözü. Bir insanın üzündəki xal, bir oyunda çoxlu xal toplamaq. Bu da olmalı idir. Yaxşı, əyləş ki, daha kim gələcək, gəlsin, baxaq uşaqlar. Gəl görün, Yusif. Tez-tez qurulaşdı, baxdırsaq. İzah edəndi, boş verir. Həm şəxsə vəzliyib biz, həm də ayaqqabı tikən biz, homonimdir. Sonra? Sonra, sağ, inə isə sağa dön. Bu, homonimdir. Homonimdir. Göz, insanın gözü, şıqqın gözü, qulağın gözü, bu, çox mənalıdır. Göz. Qol, insanın qolu, yolun qolu, küçənin qolu, qol vurmaq, qol çəkmək. Bu, həm homonim, həm də çox mənalıdır. Uşaqlar, daha qalan sözlər kimi qruplaşdırar. Gəl görün, Fərid, baxa, izah edəyim də. Uşaqlar, indi diqqətlə baxın. Bir-birinizin qrup işinizi bəyəndinizsə, bu yaq dediyiniz kimi. Deməli, birinci qrup verilmiş sözləri öz sözləri ilə şeir parçasını nəql etdilər. Onların nəql etməsi xoşunuza gəldi mi? Mənim də xoşuma gəldi, yaxşı idi. Təqdimatları necə idi uşaqlar? Təqdimatları da yaxşı idi. Yaxşı idi. Mən onları beş qiymətləndirirəm. Çox mənalı sözlərlə homonimlərin bir-birindən fərqini yaxşı izah etdilər. Mənim xoşuma gəldi. Sizin də baş üzvlərin yeri dəqiq tapmışdılar. Baş üzvlərin yeri də dəqiq tapmışdılar. Əməkdaşlıqları da ki, uşaqlar yaxşı idi. Mən fikir verirdim, çox yaxşı idi. İkinci qrup həmçini şeir parçasını deməli, öz düşüncələri ilə yaxşı nəql etdilər.
təqdimatlarda uşaqlar yaxşı idi. Mən onları 5 qiymət yazıram. Homonimləri çox mənalardan fərqləndirdilər düzgün. Başlıqlar yerini dəqiq müəyyənləşdirdilər. Əməkdaşlıqları da yaxşı idi. Üçüncü qrup həmçinin uşaqlar. Siz mənimlə razısınızmı? Yəni, nəql etmələri, təqdimatları, sonra çox mənalı sözləri homonimlərdən necə fərqləndirdilər, yaxşı idi. Baş üzvlərin yerini dəqiq bilirdilər. Əməkdaşlıq hamınızda yaxşı idi. Yenə həmçinin dördüncü qrupunda mən tapşırıqlarından razı qaldım. Bilmirəm nə dərəcədə siz iradınız yoxdur, özünüz dediniz. Heç birinizdə səhv tutmadınız. Təqdimatlarda onların yaxşı idi. Umarım sözlərin çox mənalılardan fərqləndirdilər. Baş üzvlərin yerini dəqiq bilirdilər. Əməkdaşlıq 4 qrupun 4-ündə də yaxşı idi. Təqdimatınız da yaxşı idi. Mənim xoşuma gəldi. İndi uşaqlar ballarınızı hesablayanda hamınızda eyni baldır. 25 bal. Uşaqlar, mənim də razısınız da bu qiymətləri vermək də hamınız bir-birinizdə. Gəlin, dərsimizin sonunda alışlayaq. Sağ olun, uşaqlar. Çox sağ olun. Olmuşsunuz. Bəli. Bir yaxşı daha bəli dedirsiniz. Dərsə hazırlaşırsınız da yəni. Fəsillərdən söhbətlədi. Sizin sinifdə bax o monitordan əlavə fəsillərə aid daha nə var? Görürsünüzmü? Görürsünüzmü onu? Sinifimizdə deyil. Sinifimizdə var. Bizdə fəsillərə aid nə var? Nə var? Yaxşı. Yəni onlar canlılardır. Daha başqa nə görürsünüz? Güllər məsələsi deyil, abi. Bütün fəsilləri əks etdirən nə var sizdə? Plakatlar. Tablo var sizdə. Plakatlar. Düzdür. Tablo var. Tablolar. Düzdür. O tablo ilə işləmişsinizmi? Bəli. Ona inşa nəsə esselərmi yazmışsınız mı? Bəli. Kiçik sinflərdən fəsilləri öyrənmək öyrənmişik. Lap hazırlıqdan. Ayları, günləri, fəsilləri, hər gün biz ilk dərsimizdə neçənci gündür, təqvimin hansı aydı, hansı gündür, bunu hər gün biz birinci dərsimizdə uşaqlarda sorulur deyirik. Həftəmizdə neçə gün var? Bu günkü dərsinizdə siz homonimlərlə məşğul oldunuz, düzdür mü? Homonimlərlə. Bəli. İndi bir də çox mənalı sözlər, bəli. Sonra digər bizdə var. Sinonimlər var, antonimlər var. Yəqin ki, onlardan da xəbəriniz var. Müəllimə keçib, yoxsa keçəcək sizə? Sinonimlər haqqında o qədər böyük məlumat olmur, amma mən onlara məlumat vermişəm. Sinonimləri... Yəni, uşaqlar ki, müəllimə məlumat verib sizə, yoxsa hələ keçəcəksiniz? Verib, vermişəm. Keçəcək, amma məlumatlandırmışam. Hələ keçəcəksiniz. Yəni, onlar hələ qarşıdadır sizə. Uşaqlar, siz çox yaxşı iştirak elədiniz. Biz hamımızı bəyəndik sizi. Siz çox qəşəng sərbəst çıxışlar verdiniz. Gələcəkdə bunları birazcə da genişləndirin, daha sərbəst çıxışlar eləyin. Sizin üçün qarşıda hələ böyük çıxışlar durur. Siz hələ bilməzsiniz ki, dərsdə çıxış edirsiniz, yoxsa hansısa bir mövzu ilə kürsüdən böyük insanlar qarşısında, kütlə qarşısında siz təqdimatlar edirsiniz. Belə bir şeylərə də hazırlaşmaq lazımdır. Və bu günlər qruplarda mən sənin çəkdiyin şəkillər var idi tək sərbəst. Mən sən şəkillə baxmaq istəyirəm. Sən neyin yerdən orada olmaq istəyir? Şəkil çəkirdiniz, eləmi? Bəli. Deməli, hər qrupda şəkil çəkir. Bunlar ancaq hamısı bir yerdə işləyirdilər. Yəni, sonda siz də onları təqdim elədiniz, elə? Bəli. Yaxşı. Bizim sualınız var? Xeyr. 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 X